Oktyabrın 12-sindən 15-inə qədər güclü maqnit qasırğası olacaq. RTV xarici kütləvi informasiya vasitələrinə istinadən xəbər verir ki, bu barədə Kosmik Təhqiqatlar İnstitutunun dosenti Nathan Esmond açıqlama verib. Hava şəraiti həssas insanlara çox pis təsir göstərəcək, o cümlədən bəzi elektrik avadanlıqlarının işində də problemlər yarana bilər deyə alim vurğulayıb. Alimin sözlərinə görə maqnit qasırğası elektrik xətləri və kosmik peyklərdə daxil olmaqla elektronikanın işinə təsir göstərə bilər. O bildirib ki, gözlənilən maqnit qasırğasının gücü 9 ballı şkala ilə 6-ya çata bilər.